Salam əziz tamaşaçılar, Amerikana proqramında sizi xoş gördük. Bugünkü Amerikana proqramını siyasi mövzuya həsr etmişik. Belə ki, bildiyiniz kimi Azərbaycanda prezident seçkiləri yaxınlaşmaqdadır. Bəs görəsən Amerikadan Azərbaycandakı prezident seçkiləri necə görünür? Mövzunu müzakirə etmək üçün studiyamıza Azad, Azərbaycanlı Amerikalılar Demokratiya Uğrunda Təşkilatının sədri Elmar Şahdatinskini dəvət etmişik. Elmar bəy, studiyamıza xoş gəlmişsiniz. Çox sağ olun, salam. Elmar bəy, ilk öncə istərdik ki, təşkilatınız barədə qısaca məlumat verəsiniz. Məqsədləriniz, məramlarınız nədən ibarətdir? Burada hansı işlərlə məşğulsunuz? Bizim təşkilat 2009-cu ildən fəaliyyət göstərir rəsmən. Bizim əsas məqsədimiz Azərbaycanda demokratiyanın inkişafına, insan haqlarının qorunmasına, buradan Amerikadan dəstək vermək. Orada bu mübarizədə iştirak edən insanlara Amerikanın cəmiyyətini dəstəyinə çağırmaqdır. Və bizim gördüyümüz işlərin arasında biz burada protest aksiyaları keçirmişik, forumlar keçiririk, Amerikanın siyasi, ictimai dairələr hansılar ki, Azərbaycan ait siyasəti ilə bağlılıqları var. Onlarla forumlar keçiririk, bəzilərinin o forumları açıq internetdə də yəqin ki, baxanlar olub. Və ümumən buradakı həm ictimai, həm dövlət dairələrini çalışırıq Azərbaycanda demokratiya, insan haqlarına aid məsələlərə diqqət yönəldək və buna uyğun Amerikanın Azərbaycana yaxınlaşmasında buna uyğun sözümüzü deyə bilək. Özünüz də dediyiniz kimi Amerikadan Azərbaycanla bir neçə ildə Amerikadan Azərbaycana dair siyasətlə məşğul olursunuz. Bəs ümumilikdə Azərbaycanda bugünkü seçki qabağı mühiti necə qiymətləndirirsiniz? Burada necə görünür bu mühit? Yəqin ki, buradan görünmək Azərbaycanın özündən görünməkdən elə də fərqli deyil. Mən yenə deyə bilərəm ki, daha ümumi görünür ki, bu seçki qabağı mühit elə Azərbaycanda indiki olan mühitlə, ümumi mühitlə bağlıdır. Yəni, çox adam Azərbaycanda deyir, demokratiya yoxdur, diktaturadır, monarxiyadır və s. Mən sanıram ki, indiki mühiti qısaca demək olar ki, mafiya, aləm mafiyasının hökm sürdüyü bir qurum kimi deyə bilərəm ki, bu nə diktaturadır, nə monarxiyadır, bir aləm mafiyasıdır. Bunu özdə nəyə görə deyirəm? Çünki əlbəttə ki, dünyada fərqli dövlətlər var. Bəzilərində azadlıqlar çoxdur, bəzilərində azdır. Və onların da öz problemləri var. Ancaq Azərbaycandakı olan qurum ona görə mafiya ya oğru deyirlər, quldur deyirlər, müxtəlif ifadələr işlətmək olar. Ona görə bu mafiya qurumudur ki, burada nə monarxiya kimi monarxiyadır, qanuni monarxiya. Yəni, hamı bilir ki, şah var, ölkənin sahibkarı var, bir ailə var. Qanuna görə Azərbaycanda elə deyil. Nə də ki, o qanununa uyğun demokratiyadır, yəni seçkilər keçirilir, söz azadlıqları var. Azərbaycanda hər şey oğurluqla gizlənildən eləyir. Yəni, hakim ailənin oğurladığı pullar sonra ifşa olunur, onu heç kim nə təsdiq eləyir, nə təqzib eləyir. Prezidentin özü heç gəlib, heç evə xalqının qarşısında çıxış eləyib. O haqda danışmayıb. Və ümumən bunların həm də hakimiyyətdə qalması üçün mübarizə apardığı mübarizələr də insanları şərləmək, böhtan atmaq, girov götürmək, bunun hamısı mafiya sisteminin mövcudluğunu göstərir. Son zamanlar seçkilərə dair ictimai televiziyada debatlar keçirilir. Yəqin ki, siz də bunları izləmişsiniz. Bu debatlar Azərbaycanda bir növ gündəmi sirkələnməkdədir. Sizin münasibətiniz necədir bu debatlara və ümumilikdə necə düşünürsünüz? Bu debatlar insanların seçkiyə dair maarifləndirilməsində və eləcə də siyasi cəhətdən aktivləşməsində nə dərəcədə rol oynaya bilər? Mən sanıram ki, debat insanların seçkiyə aid aktivləşməsində ictimaiyyətə böyük təsir göstərə bilər. Təəssüflər olsun ki, Azərbaycanda nə təri ki, mən deyirdim, bu mafiya sistemi, yəni nə dövlət kimi dövlətdir, nə monarxiya kimi monarxiyadır. Seçkini də bunlar belə keçirirlər. Yəni, hər kandidata cəmi 6 dəqiqə vaxt verməklə bu çox möhdüddür. Və mən yenə də diqqəti ona yönətmək istəyirəm ki, bunlar o 6 dəqiqəni də rahat danışmağa qoymamaq üçün orada saxta kandidatlarla, təhqirlə,
istəyirlər yeganə namizəd olan Cəmil Həsənlinin danışmağına manilik törətsinlər. O da alınmayanda hakim dəstə öz siyasi rəqiblərinin ailə üzvlərini şərriyib zindana atır. Bugün mən eşitdim ki, Cəmil bəyin seçki kampaniyasının da rəhbərlərindən birinin oğlunu deyəsən bıçaqlayıblar. Yəni bu hamısı yenə də bunların bir kriminal qurum olduğunu göstərir. Ancaq bunlar yalandan dövlətçilik göstərmək üçün məcburdular bu debatları debatları keçirsinlər. Mənə elə gəlir ki, orada çox adam deyir iki namizəd var, iki real namizəd. Biri indiki İlham Əliyevdir, biri də Cəmil Həsənlidir. Ancaq mənə elə gəlir ki, orada real namizəd bir dənədir. O da Cəmil Həsənlidir. Çünki bir adam ki, hansı ki debata gəlmir, bir adam ki, hansını ki orada o debatda Hafiz Hacıyev kimi adamlar təmsil edirlər, hansın ki siması Hafiz Hacıyevdir, başqa orada saxta kandidatlardır. Bu adam heç namizəddir demək olmaz. Ümumən, mənə elə gəlir ki, ancaq debatlar Azərbaycan ictimaiyyəti üçün böyük rol oynayır. Baxmayaraq ki, 6 dəqiqə cəmi vaxt verilib. Sözsüz ki, Amerika siyasi sistemi ilə Azərbaycandakı siyasi sistemi, seçki prosesini müqayisə etmək olmaz. Sözsüz ki, fərqli seçki prosesləri var, fərqli təbliğat kampaniyaları var. Amma uzun illər seçki təcrübəsinə, siyasi proseslərin təcrübəsinə malik olan Amerikadan Azərbaycanın götürməli olduğu ən vacib olanlar nələrdir? Ən vacib hissələr nədən ibarət ola bilər ki, Azərbaycan üçün bu çox mühüm olardı? Ən böyük o olar ki, Azərbaycanda doğrudan indiki kriminal sistemin əvəzinə qanuni dövlət qurulsun. Yəni, hər şey ondan başlayır, o cümlədən normal seçki keçirmək. Əlbəttə ki, müxalifət deyilən, yəni mən bunu müxalifət deyilər, mən deyirəm ki, ümumən Azərbaycanın gələcəyi uğrunda, dövlət kimi özünü təsdiq eləmək uğrunda doğrudan mübarizə aparan qüvvələr, əlbəttə ki, məsləhətlər vermək olar, nə təri onlar öz məqsədlərinə nail olsun. Ancaq ölkə kimi Azərbaycanın da seçki yoxdur. Bunu biz bilirik, bu hökumət məcburdur hər 5 ildən bir öz o dəstənin başçısını təsdiq eləmək üçün prezident adı ilə məcburdur filan qədər vaxt versin, nəsə də bir seçki oxşar bir proses keçsin. Mən ona görə Amerika ilə Azərbaycanın seçkilərində fərqini mən ümumi sistemin fərqinində qoya bilərəm. Mən bunun üçün bir dənə belə konkret nümunə gətirmək istəyirəm. Mən Amerikaya 93-cü ildə, 94-cü illərdə gələndə mən Luiziana ştatına gəlmişdim. O vaxt o Luiziana ştatının qubernatoru var idi, Edwin Edwards. O korrupsiyada ittiham olunurdu və tək o yox, onun ümumən ailə üzvləri, qardaşı ya qardaşı oğlu dəqiq yadımda deyil və yaxın adamları belə bir kriminal kimi dəstə var idi. Onun axırı Amerika kimi dövlətdə ondan qutardı ki, bütün o dəstə ümumiyyətlə yəni ifşa olundu və qanuna uyğun həbsə düşdü. İndi bilmirəm vaxtlarını çıxıblar azadlığa yoxsa yox hələ. Azərbaycanda ondan da pis işlərlə məşğul olan, nəinki küllü miqdarda pul oğurlayan, yəni milyardlarla pul oğurlayan insanları işgəncə verən, adam öldürtdürməklə məşğul olan, şər atmaqla məşğul olan, hər cür əxlaqsızlığa əl atan adamlar, bilirsiniz ki, bəzi jurnalistlərin evlərinə kamera qoyub, şəxsi şəkilləri çəkilib. Belə işlərlə məşğul adamlar hakimiyyətdədir. Və bu qrupa da indi prezident deyə əsas hökumət tərəfindən namizəd olmuş insan İlham Əliyevdir. Mənə elə gəlir ki, bu hamımızın borcumuzdur ki, biz çalışaq ki, Azərbaycanda elə bir dövlət qurulsun ki, belə hallar olmasın. Azərbaycan xalqı özünə hörməti onunla qazansın ki, məcbur eləsin, onun rəhbərləri xalqa hörmət eləsinlər, özünə layiq bir dövlət qurulsun və mənə elə gəlir ki, bu olanda onda Azərbaycanı Amerika ilə də və başqa dövlətlərdə də müqayisə eləmək olar və başqa problemlər, hansılar ki, doğrusu problemlərdir Qarabağ kimi, onlar da yalnız o vaxt həll oluna bilər ki, Azərbaycan
millət kimi, ölkə kimi birinci növbədə öz rəhbərlərini özünə hörmət eləməyə məcbur eləsin. Onda bizim dünyada da Azərbaycanın bir ölkə kimi adı da qalxar və çox problemlər həll olunar. Yamar bəy, studiyamıza gəldiyiniz üçün sizə təşəkkürümüzü bildiririk. Çox sağ olun. İzləyicilərimizin isə nəzərinə çatdırım ki, Amerikana proqramının bugünkü qonağı Azad, Azərbaycanlı Amerikalılar Demokratiya Uğrunda Təşkilatının sədri Elmar Şahtaxtinskidir. Amerikana proqramının növbəti buraxılışlarında görüşənədək.